Cürcü əsirli qanuni uğru Şota Tevar Dordize, yəni Şotiko ləqəbi ilə tanınan kriminal avtarti, Qaynar Info kriminal mənbələrə istinadən xəbər verir ki, Şotiko Yunanistan paytaxtı, Afina şəhərində evinin qarşısında öldürülüb. Hadisə 41 yaşlı qanuni uğrunun həyat yoldaşı və qızının gözü qarşısında baş verib. Killer Şotikonun öldüyünə əmin olmaq üçün onun başına nəzarət atəşi açıb. Şotiko Kutaisi qruplaşmasının liderlərindən biri kimi tanınıb. Hələ ki ona qarşı sui-qəstin kimlər tərəfindən planlaşdırıldığı bəlli deyil. Lakin kriminal aləmdə hər kəs Şotiko ilə qanuni uğru Vaja Biginaşevili, yəni Vaja Tbiliski arasında konfliktin olduğundan məlumatdadır. Bu qarşı durma 2015-ci ildə başlayıb. Həmin Şotikonun və Ceroji Endalidizi Vaja Biginaşevili ilə yaxın olan Ceroji Modbadizini, yəni Gega Özgeçkini döyərək qanuni uğru titulundan məhrum edib. Olaydan sonra Dato Kutaiski liderliyi ilə Skotka keçirilib. Həmin toplantıda Modbadizinin titulu geri qayıdıb. Lakin bu qərar Vaja Biginaşevilini qane etməyib. Onun fikrincə ya Modbadizi, ya da onun rəqibləri qanuni uğru kimi tanınmamalıdır. Yəni Biginaşevili Şotiko və Tavanı cəzalandıraraq titulundan məhrum edilməsini istəyib. Eyni zamanda açıq şəkildə onlara qarşı savaş elan edib. Bu baxımdan hesab edilir ki, Biginaşevili ilə konflikti Şotikon qətlinin əsas motivlərindən ola bilər. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın.